nesta'in ve huve hayrun nasirin ve mu'in amma ba'd. Aziz müminler, şeriat hükümleri barasında danışılırdı. Sözümüz müsafirin hükümlerindeydi. Müsafirin hükümleri barasında danışırdık. Dedik ki, insan öz yaşadığı vətənindən veyahut o yer ki, orada ona vətən hesab olunar, orada 10 gün veya 10 gündən artıq qalacağı bir məkandan kənara çıxarsa, bu məsafə gediş və gəlişi 8 fərsəx olarsa, bu zaman belə bir şəxsin 4 rəkətdə namazları 2 rəkət olacaq. Şam namazı olduğu kimi qalır, sübh namazı olduğu kimi qalır. 4 rəkətdə namazlar şikəstə qılınır, yəni 2 rəkət qılınır. Dedi ki, bunun neçə şərti var? Onlardan birincisi dedi ki, insan onun səfər edəcəyi məsafə şəri 8 fərsəxdən az olmamalıdır, gediş və gəlişi. Dedi ki, bir fərsəx 5 kilometr yarım hesab olunur. Yəni, gediş və gəlişi 44 kilometr. Bütün mərazinin nəzəri budur ki, 44 kilometr, yəni gedişi 22 kilometr yarımdan. Bir dənə dedi ki, Ayətullah Xamenei ağanın nəzəri bu məsələdə budur ki, müasir məsələdə budur. Əlbəttə, öncəki hökum fərqlidir. Deyir, 20 kilometr keçsə artıq namaz müsafir olur. Bunların dedi ki, bəzi incəlikləri var. Yəni, dünənləri bunları ümumi sadaladıq. İndi onları müəyyən qədər danışarıq barələrində. İnsanın gediş-gəlişi 8 fərsəxdir. Lakin gedişi 4 fərsəxdən azdır, qaydışı çoxdur. Misal, düzdür gedib gələcəyi mənzil 8 fərsəx eləyir. Amma bir yolla gedir ki, o gedişi 3 fərsəxə gedir, dönüşü 5 fərsəxə qayıdır. Bu zaman hökmü nədir şəxsin? Yəni, bir yolla gedib ki, gedən baş 15 kilometr gedib, qaydan yolu olub 25 kilometr, 30 kilometr. Yəni, gediş dönüşü 44-ü keçib. Amma gedişi azdır. Bu zaman həmən şəxsin vəzifəsi nədir? Əgər getdiyi məsafə az olubsa, o zaman həmən yerdə namazları tam qılınacaq. Misal, Qalaltı bizim rayonumuzdan 17 kilometr aralıdadır. İnsan qalxıb ki, gedə Qalaltıya. Gedib Qalaltıya, qaydarkən Şabran yolu ilə qayıdıb gəlib rayona. Düzdür 8 fərsəxi keçib. Amma vəzifəsi nədir? Namazını Qalaltında tam qılacaq, müsafir hökmündə deyil. Amma əksi baş verərsə, gedərkən Şabrandan gedib, əgər buradan Şabrandan getsək biz, 25 kilometri keçir məsafə. O zaman vəzifəmiz nədir? O zaman namazımızı orada qəsr qılacaq. Yəni, baxmayaraq ki, məsafə azdır, insanın getdiyi o məntəqəyə yolla hesab olunur. Sən hansı yolla getmirsənsə, o yolla hesab olunacaq. Nəinki elə, məsələn, Qalaltı 17 kilometrdirsə, mən daha namazımı da orada həmişə tam qılacaqam deyə deyil. Bir dənə bu məsələdə Seyid Sıdan ağanın nəzəri fərqlidir. Seyid Sıdan ağa deyir ki, gediş, dönüş 8 fərsəx edərsə, baxmayaraq ki, gedişi 3 fərsəx olub, dönüşü 5 fərsəx olub, yenə də deyir namazı orada qəsr qılacaqsan. Sistan ağanın müqəllidləri. Misal, Qalaltına buradan bu yolla gediblər, gələrkən Şabrandan gəliblər. Bilir ki, gələndə Şabrandan gələcək namazını orada qəsr qılmalıdır. Yəni, gediş və dönüşü hesablanır Sistan ağanın nəzərində. İnsan getdiyi yerdə şək gedir. Görəsən, gedib çatdığım məntəqə, məsələn, çıxmışıq rayondan bir kəndə getmişik. Mən bilmirəm burada 22 kilometr yarım yolu qət etmişəm, etməmişəm. Çıxanda da maşının spidometrinə baxmamışam.
Vəzifəm nədir burada? Əgər şək gedirsə bu məsələdə, Seyid Sıdan ağanın nəzəri budur ki, orada namazını axtarış aparmayacaq, elə tam qalacaq. Yəqin bilməsin ki, keçmisən 22 kilometr yarımı, şək gedəsən, deyir, namazı tam qılcınən. Amma sair məraciyin nəzəri budur ki, əgər məşəqqət olmasa axtarış aparmalısan, məşəqqət əqli məşəqqətdən söhbət getmir. Cəmiyyətin qəbul, yəni sənin orada axtarış aparmağın, sənin üçün ciddi bir əziyyətə düçar olmalıdırsa, deyir o zaman axtarış aparma, namazı tam qıl. Yox, ciddi bir axtarış deyil. Məsələn, mən çıxıb iki ev oyuzda gedib kənd sakinlərinin birindən soruşa bilərəm ki, rayondan bu kəndi neçə kilometrdir? O adam desə ki, 20 kilometrdir namazımı tam qılacağım. Desə 23 kilometrdir, o zaman namazımı qəsir qılacağım. İnsan aralarında 4 fərsəxdən az olan yerdə bir neçə dəfə gediş gəliş eləyib. Misal üçün, mən bu günləri çıxmışam, getmişəm Zarat kəndinə, qayıtmışam, bir də təzdən getmişəm, zöhr əzanı olub. Mən yolda çox olmuşam. Namazımın hökmü nədir? Namazımın hökmü elə orada tam qalacağım. Yəni, bir neçə dəfə getməyimə baxmayaraq. Və yaxud, mən buradan çıxıb gedmişəm Zarat kəndinə, Zarat kəndindən də gəlib getmişəm Şabran rayonuna. Əgər qayıdıb Şabran rayonuna gedərkən öz yaşadığım məmləkətdən keçmişəmsə, o zaman gedib Şabranda da namazımı tam qılacağım, qəsr olmayacaq. Çünki Şabran da rayondan 17 kilometr aralıdır. Amma kənar yoldan getmişəm, bugün bizim kənar yolumuz var. Əgər Zaratdan mən kənar yoldan gedmişəmsə, Şabrana və öz yaşadığım məmləkətdən keçməmişəmsə, o zaman namazımı gedib orada qəsr qılacağım. Əlbəttə, bir dənə qeyd vuraq burada. Seyid Sıdan ağa deyir ki, kənarından keçsün, əzanını da eşitsün belə, çün öz yaşadığın məmləkətin içinə girməmsən deyilər, o zaman namaz qəsrdir. Amma sair məraci nə deyir? Deyirlər, keçərkən şəhərin evlərini görürdün, əzanını eşidirdinsə, daha elə sən öz məmləkətindən keçmiş hökmündəsən. Artıq Şabranda namazı tam qılacaqsan, qəsr qılmağa ehtiyac yoxdur. Bir məntiqəyə iki yol olmağını dedik. Ki, misalını çəkdik, Qalaltıdır bizim. Qalaltıya iki yolumuz var. Biri buradan, biri Şabranla. Hansı yolla geçsin, sənin namazın hökmü odur. Bu yolla geçsin, namaz tamdır. Obri yolla geçsin, namaz qəsirdir. İkinci şərt nədir? Bir də şəhərin divarları. Keçmiş zamanda şəhərlərin divarları olardı. Divardan sayılardı getdiyi məsafə. Amma günümüzdə artıq şəhərlərin divarı yoxdur. Hardan hesab olunur? Şəhərin sonuncu evindən. Sonuncu evdən artıq məsafə hesab olunur. Seyid Sıdan ağanın nəzəri budur ki, böyük şəhərlərdə sonuncu evdən yox, sənin öz məhəllindən hesab olunur. Məsələn, Bakı kimi yerlərdə ki, böyük şəhərdir, Bakıda siz Sıdan ağanın müqəllidləri üçün çıxdığı məhəllədən kilometraj hesab olunar. Nəinki şəhərin sonundan hesab olunar. Ki, o orucluğun müsafir məsələlərini deyəndə bunları inşallah ki, ətraflı toxunacaq. Bakıdakı şəhərin belə deyək, çıxışları hardan hesab olunur? Məraciyin nəzərinə görə bunlar da əlbəttə fərq eləyir. İkinci şərt nədir müsafirdə? Səfərin əvvəlindən 8 fərsəx getmək niyyətində olsun. Dünən bunun qeydini vurmuşduq. Misal, mən əgər Siyəzəndən çıxmışam bugün, məqsədim çıxarkən Giləzi kəndinə getməkdirsə, Giləzi kəndinə gedib çatandan sonra 22 kilometr yarımı keçirik. O zaman namazımız qəsr olacaq orada. Yox, mən rayondan çıxarkən məqsədim Zarat kəndinə getmək idi. Zarat kəndinə getdim, iş çıxdı, mən Giləziyə də getməli oldum. O zaman Giləzidə namazım qəsr olmayacaq, tam olacaq. Çünki buradan çıxanda məqsədim olmayıb.
Lakin zarat kəndinə getdim, zaratdan sonra bir işim çıxdı ki, mən başqa bir yerə də gedim. O zaratdan gedəcəyim yer 4 fərsəx aralıda olsa getdiyim yerdə namaz qəsri olar. Misal, Sumqayıt şəhərinə getsəm, artıq namaz qəsri olar. Çünki bu zaratdan da üzə-üzə artıq mən 4 fərsəxdən artıq yol getmiş oldum. Bəli, ki o bayaq deyildi, əgər o getdiyi yerdən öz vətənindən keçsə və yaxud 10 gün bir yerdə qalacağı bir yerdən keçsə, o zaman o yerdən onun artıq gedəcəyi məsafədə hesab olunacaq. Ki, 2 dənəsin bugün üçün dedik, əlbəttə kifayət eləyər. Qalan 5 dənəsi də inşallah gələn günlərdə Allahın izni ilə. Vəssalamu aleykum və rəhmətullah.